dəyərlərin qiymətləndirməsi haqqında öz fikrimi sizinlə bölüşəcəyəm və sonra da elm, təhsil, texnologiyanın əlaqəsindən danışacaq. O şeylər ki, insana, cəmiyyətə, fərdə və lazımdır, gərəklidir, cəmiyyətin gözündə qiymətlidir, ona dəyər deyirlər. Dəyərlər haqqında mən çox deməyəcəm, onu siz bilirsiniz, ancaq dəyərləri qiymətləndirməyi bacarmaq lazımdır. Dəyərləri qiymətləndirir, bacarmaq üçün hökmən model təhlif eləməlisiniz. Misal üçün, burada təhlif olunur, qab içərisində dəyər mayesi. Yəni, dəyəri bilikdirsə, deməli, bilik mayəsi, iqtisadiyyatdirsə, iqtisadiyyat mayəsi, mənəviyyatdir, mənəviyyat mayəsi. Bu qabın hündürlüyü var, ona L0 deyək. Su ilə, mayə ilə dolu hissəsi var, o dolu olsun, L dolu. Bir də boş hissəsi var, L boş. Buradan iki dənə biz bu modeldən istifadə edərək iki kriteriya, iki meyyar seçə bilərik. Bu meyyarın birin, min illər bizdən qabaq seçiblər. Dolu hissənin tam hündürlüyə olan nisbəti. Buna faiz deyirlər. Hər biriniz həyatınızda faizdən 100 dəfələrlə istifadə etmişsiniz. Dolu hissənin tam hündürlüyə olan nisbəti. Bu məlum. Bu faizdən başqa ikinci bir yeni dəyər vermək olar. Dolu hissənin boş hissəyə olan nisbəti. Buna keyfiyyət kriteriyası mən deyirəm. Bu iki dəyərin fərqinə baxın. Birinci dəyər 0 ilə 1 arasında dəyişir. Yəni, dəyişmə intervalı çox azdır. O faizin imkanı azdır. İkinci dəyər 0 ilə sonsuzluq arasında dəyişir. Yəni, nə qədər istəsən, burada imkan genişdir. Ona görə mən bu ikinci dəyərdən istifadə edərək bəzi dəyərləri haqqında fikrimi sizlə bölüşmək istəyirəm. Baxın, idarə etmədə ən vacib İşlərin biri qərar qabili etməkdir. Nə qədər düz qərar qabili edəsiniz, bir o qədər yaxşıdır. İnsanlar düzgün qərarlar qəbul etməklə şəxsiyyətə, dövlətlər düzgün qərar qəbul etməkdən qüdrətli dövlətə çevrilir. Deməli, qərar qabili etmək, düzgün qərar qabili etmək çox vacib bir məsələ. Amma bunu, deməli, elmin tapmaq üçün qərarın xətası deyilən bir anlayış qabul edək. Qərarın xətası. Qərarın xətası mütləq düz qərar ilə mənim sizin qəbul etdiyiniz qərar arasında fərqdir. Qərarın xətasıdır. Əgər bir hadisə haqqında qərar qəbul edəcək, bu qədər hər birimizi bu işə qoşsalar, hər birimizin cari qərarı müxtəlif olacaq. Ona görə hər birimiz üçün qərarın xətası müxtəlif olacaq. Qərar. Mütləq düz qərar, o qərar üçün Allaha xoş gəlir. Yəni, fəlsəfiyə xoş gəlir, məntiqə xoş gəlir, Allah, düzgün qərar budur. Cari qərar da bizim qərarımızdır. Əgər o cari qərarın xətası çox olarsa, çox böyük səhvlərə yol verəcək. Qərarın xətası o maye ilə göstərdiyimiz qapçı var idi, orada dolu hissə var idi. Bir də yuxarıda boş hissə var idi. Əgər biliksə, dolu hissə bildiyimizdir, boş hissə bilmədiyimizdir. Deməli, qərarın xətası bilmədiyimizlə düz mütənasibdir. Nə qədər az bilirsə, bir o qədər səhv qərarlar qəbul edəcək. Ona görə çalışmaq lazım ki, düz qərarlar qəbul edək. Ona görə burada da görünür ki, qərarın xətası elbə ilə. Elbə nə idi? Boş hissə. Boş hissə ilə mütənasibdir. Ona görə çalışmaq lazımdır ki, o elbə az olsun. Nə qədər ona görə də biz orta məktəbdən sonra ali məktəb oxuyuruq, ali məktəbdən sonra magistratura, doktoranturu oxuyuruq. Nədən ötürü oxuyuruq? Elbəni azaltmaq üçün oxuyuruq. Elbəni niyə azaldaq? Çünki gələcəkdə düzgün qərarlar qəbul edir. Düzgün qərarlar qəbul etsək, bizi çox asanlıqla işə götürərlər. İkinci, mənəviyyət sahəsində bu bir əs dala qaydaq. Alınmadı. Aha. O, deməli, nisbi uğur ilə yeni meyyar arasında əlaqədir. Yeni meyyara, mən dedim ki, yeni meyyarın adı, deməli, keyfiyyət faktorudur. Keyfiyyət faktoru ilə A arasında əlaqə belədir. Keyfiyyət faktoru el dolunun el boşu olan nisbətidir. Yəni, qabın dolu hissəsinin boş hissəsi olan nisbətidir. Qabın boş hissəsini azaldaq. Yəni, bilimizi artıraq. Qabın boş hissəsini azaltdıqca K artır. K-nın boş hissəsi sıfıra gedəndə K sonsuz olur. Sual olunur. K
kası sonsuz olan məxluq kimdir? Kimdir ki, o kimdir, hansı kəsdir ki, onun kası sonsuzdur? Yəni, keyfiyyət faktoru yüksəkdir. Hamınız deyərsiz və Qur'an-ı Kerimdə de ayələrin çoxunda yazıbdır. Allah hər şeyi bilən, hər şeyi görən. Deməli, Allahın varlığının riyazi ispatıdır bu. Həmin ondan sifat Allahın varlığını riyazi ispat edir. Allah kim oldu? Xətasız, qüsursuz qərarlar qəbul edəmək bu varlıq. Allahın varlığının bu, mən deməli, çap olunubdur. Rus dilində bir matematiski dokazatelsi suşestivani Allah'a Rusiyanın fəlsəfə jurnalların birində və Türkiyədə də bu sayıd həmin deməli öz səhifəsində qoyub, amma Allahın varlığının riyazi ispatı varmış şəkilində qoyub. Çünki tər bir türk Allahın varlığını şübhə eləmir. Amma deyir ki, bu şübhənin görə ispatı varmı? Deməli, bu şəkildə qoyub. Amma Rus dilində baxsanız, tamam, başqa bir kontekstdə yazılıbdır. Keçək iqtisadiyyata. İqtisadiyyat da dəyərdir. Bu şəkilə baxsanız, bunun absis oxunda həmin o K faktordur, keyfiyyət faktordur. Absis oxunda insan potensialının inkişaf indeksidir. Yəni, BMT bunu hər il çap edir. Bu ildə yəqin ki, verəcəkdir. Bu, hər bir nöqtə bir dövlətdir. Hər bir rəqəm həmin dövlətin dövlətlər sistemində reytingidir. Baxsanız, orada siz bir rəqəmin görürsünüz, o bir rəqəmin Norveçdir, iki rəqəmi Avstraliyadır, üç rəqəmi Yeni Zelandiyadır, dörd rəqəmi ABŞ-dır və beləliklə bütün dünya dövlətləri reytingə görə belə bir qrafikdə birləşirlər. Siz bu qrafika baxsanız, dünyanın inkişaf etmiş ölkələri dünyanın birdən 30-cu yerlərdə yerləşibdir. Yəni, ABŞ-dan sonra İsveçrə, İrlandiya, Danimarka gəlir. Ondan sonra dünyanın geri qalmış ölkələri də aşağıda göstərin. 160-dir, 129, 117-dir. Bu da geri qalmış ölkələrdir. Ortadakı dövlətlər inkişaf etməkdə olan dövlətlərdir. Deməli, bir var inkişaf etmiş dövlətlər, inkişaf etməkdə olan dövlətlər, bir də geri qalmış dövlətlər. Siz bu qrafika baxanda dünya dövlətləri üç qrupa bölünür. Dediyim kimi, inkişaf etmiş dövlətlər o dövlətlərdir ki, orada K 6-dan böyüdü. O zəif inkişaf etmiş o dövlətlər orada K 2-dən kiçikdir. 2 ilə 6 arasında olan dövlətlər isə deməli inkişaf etməkdə olan dövlətlərdir. O dövlətlər burada göstərilibdir. İkinci qrup dövlətlərə biz daxil Rusiya Federasiya, Qazaxıstan, Azərbaycan, Gürcüstan, Türkiyə, İran və s. Burada həm üçüncü dünya dövləti göstərilib, həm birinci inkişaf etmiş dünya dövlətləri. Üçüncü dünya dövlətləri çox acınacaqlı bir vəziyyətdə yaşayırlar. Birinci dünya dövlətləri çox gözəl bir özləri üçün şərait yaradıblar. O şəkildə rəssam bunu kimsə belə təsəvvür edir. Sual olunur. Nə cür eləyək ki, üçüncü dünya dövlətindən birinci dünya dövlətlə sıçramaq mümkündür mü? Yəni, Singapur bu addım attı. Yerdə qalan bizlər üçün bu addım atmaq mümkündür mü? Bu suala cavab axtaraq. Bu suala cavab axtarmaq üçün bu şəkildə baxmaq lazımdır. Bu şəkildə istifadə etdiyimiz enerji, buna istihlak etdiyimiz enerjinin K faktorundan və yaxud da insan potensialı inkişaf faktorundan asılılığı göstərilir. Baxsanız əyrinin qabağına, sol tərəfinə baxsanız, bu asılılıqlar, bu hər bir nöqtə bir dövlətdir. Hər bir dövlətdə. Bu dövlətlər də burada üç yerə bölünür. İnkişaf etmiş dövlətlər şəkilin o birə yaxın olan hissəsindədir, yuxarı küncündədir. Zəif inkişaf etmiş ölkələr isə aşağı küncündədir, ortada isə inkişaf etməkdə olan ölkələrdir. Baxsanız, görəcəksiniz, zəif inkişaf etmiş ölkələrdə adam başına istehlak olan enerji 10 ilə 1000 kilovat saat arasında dəyişir. Yəni, çox geniş intervalda dəyişir. Odur ki, qanunçuluq zəifdir, idarə etmə zəifdir, zəif inkişaf etmiş ölkələr. Nə xassa ona görə də bu doğrudan gəlir. Amma inkişaf etmiş ölkələrdə bu hamısı bir nöqtəyə yığılır. Yəni, Fransada, yəni ki, deyək ki, Danimarkada adam başına nə qədər enerji istehlak olunursa, elə İsveçrədə təqribən o qədər istehsal olunur. Yəni, düşüncə o faktordan istifadə etməyə gəlir. Buna baxaq. Keçək qoyduğumuz suala cavab.
deməli zəif inkişaf etmiş ölkələrdən qüdrətli ölkələr seçməyin, zəif inkişaf etmiş ölkələrdən inkişaf etmiş ölkə seçməyin zəruri və kafi şərti nədir? Zəruri şərt enerjinin 5000 kilovat saatdan çox olmasıdır. Kafi şərt kanın 6-dan yuxarı olmasıdır. Kan əydi, bildiyimin bilməli olduğuma nisbət, yəni ağılıdır, bilikdir, mədəniyyətidir, universitetidir, filarmoniyaydı, kitabxanaydı, bunlardır ka. Edəmi? Ka böyük olmalıdır. Sən deməli mədəniyyət ocaqlarının olmasın, kitabxananın olmasın, lap o enerjini 5000 yox 6000 elə bir şey alınmaz. Deməli iki şərt lazım. Bu iki şərtin biri zəruri şərt var. Zəruri şərt enerjidir. Bizim yaşamağımızın zəruri şərt nədir? Havadır, sudur, üçüncüsü də enerjidir. Əgər istəyiriksə ki, biz dünyanın inkişaf etmiş ölkələrinə çataq, onda deməli enerji diqqət mərkəzində olmalıdır və enerji iqtisadi gəlir gətirən sahə yox. İnsanları qulluq edən sahə kimi baxmaq lazımdır. Fəlsəfi cəhətdən. Deməli, onda biz üçüncü dünya ölkələrindən birinci dünya ölkələrinə keçid eləyə bilərik. Yəni, Singapurun keçidini biz eləyə bilərik. Üstəlik də hüquq tənzimlənmə, Fazil müəllim dedi ki, onlar da uyğun olaraq qəbul olunmalıdır. Bilin qiymətləndirilməsidir. Mən bundan keçirəm, amma bu sizin üçün maraqlı olar. Hər bir universitetin reytingi ilə maraqlanır. Dünyada universitetlər çoxdur. 20 mindən çox universitet var. Bəzən 200 universitetin reytingi verirlər. Bəli, dünyada birinci 1000 universitetin reytingi verirlər. Bunlar da təbiidir. Amma bunlar hamısı cədvə şəklində verilir. İlk dəfə olaraq universitetlərin reytingi qrafik şəklində burada göstərilibdir. Nəyin köməyi ilə? Kanın köməyi ilə. O keyfiyyət faktorundan istifadə etsək, universitetləri qrafik şəklində qoyarıq. O da birinci yerdə Harvard durur, ikinci yerdə Caltech-dir, üçüncü yerdə MIT-dir, dördüncü yerdə başqa Stanford-dur və s. gedir. Və universitetləri reytingin qurmaq mümkündür. Bu isə çox böyük əhəmiyyətə malik olan bir yenilikdir. Bu adam Daniels Avstraliyadan milyarderdir. Onun yanında oturan oğlan da tərcüməçisidir. Moskvada TEDx konferansında çıxış eləyəndə bir jurnalist durur, deyir ki, mənim 10.000 ABŞ dolları pulum var. Hörmətli milyarder, deyin gör, mən onu hara xərcləyim ki, daha çox pul qazanım. Cavab verir, öz beyninə, öz ağlına, özünə, intellektinə xərclə. Mən xərclədim, milyarder oldum. Sən də xərclə milyarder olacaqsan. Və o 20 dəqiqə bu haqda söhbət gedir. Keçək növbətiyə. Bəs biz nətər eləyək ki, gələk iqtisadiyyatımızı yüksək səviyyəyə qaldıraq, biz də onlar kimi mütərəqqi cəmiyyətlər qura bilək. Bura baxsanız, burada deməli istehsalın zamandan asıllığıdır sol tərəfdə. İstehsal olan məhsulun zamandan asıllığı. Orada bir xətt var, AA xətti. AA, bir də bu xəttə fikir versəniz, monopol şəraitdə, bir firmanın məhsulu, monopol şəraitdə. Görəcəksə, bu düz xətlidir. Yəni, bu il bir günə nə qədər məhsul istehsal edib, gələn ildə bir gün o qədər məhsul istehsal edib, düz xətlə gedəcək. Amma indi gəlin, bunu art, elə-elə ki, məhsul artsın. Ona görə biz nə etməliyik? Monopolluğu pozmalıyıq, konkurensiya yaratmalıyıq, ona rəqəbət yaratmalıyıq. Rəqəbət üçün həmin firmadan biri də ondan bir müddət sonra, bir il, iki il sonra o da başlayır həmin məhsuldan istifadə etməyə. Nəticədə nə olur? Bayaqları əvvəlcən düz xətli olan asıllıq indi 40 xətlə keçdi. Üçüncü firma işə düşəndə bir də 40 xətlə olacaq. Firmaların sayı artdıqca düz xətli istehsaldan, deməli, qeyri-düz xətli istehsala keçəcəyik. Və düz xətli istehsaldan qeyri-düz xətli istehsala keçmək, yəqin burada mütəxəssislər belə fərqi nədir? Özlə baxsanız, bu firmaların hamısı eyni texnologiya ilədir. Eyni texnologiya hardan görünür? Düz xətlərin absis oxu ilə əmələ getdiyi bucaq eynidir, üçündə də. Baxmayaraq ki, eyni bir qurğu ilə istehsal gedir, amma konkurensiya, yəni monopolistdən konkurensiya rəqabətə keçəndə artıq qeyri-düz xətli məhsul istehsal olunur. Çünki hər birinin istehsal etdiyi məhsul ümumi şəkildə toplanacaq məhsul qeyri-xətli artacaqdır. Qeyri-xətli artmağın vaxtım da qutarır, ona gətirib çıxardır ki, deməli,
Deməli, bu tərəqqə mələcəli. Deməli, tərəqqənin yaranmasının əsas vacib şərtlərindən biri hökmən rəqabət olmalıdır. İkinci vacib şərt tərəqqənin yeni texnologiyaları olmalıdır. Burada da yeni texnologiya, həmin bu qrafik, bir əsr mən, bax, burada da yeni texnologiyanı biz qoşsaq, bayaq xəttlər paraleldir, indi isə bucaq altındadır. O da gətirir, əyri xəttə çıxarır, əyri xəttə çıxarmalı, deməli, tərəqqiyə gətirir, çıxarır, tərəqqiyə gətirir, çıxarmazsa istehsalı artırır. Hə, burada, deməli, iqtisadiyyat zamandan düz xəttidir. B isə o, deməli, vahid zamanda istehsal olunan məhsuldur. Növbətiyə gəlsə, bura baxın. Deməli, tərəqqi üçün həmin o bucaq əmsalının zamana görə dəyişməsi lazımdır. DBDT. DBDT nədən asılı olacaq? İkinci qrafikdən görünür, texnologiyadan asılı olacaq. Texnologiya yeni olanda DBDT o. Texnologiyadan asılı olacaq, deməli, qeyri-xəttliyə gətirir. Qeyri-xəttliyə isə tərəqqiyə gətirir. Üçüncü. Və texnologiyana nə dəyişir? Texnologiyanı dəyişən ən güclü faktor elmdir. Deməli, texnologiyanın zamana görə dəyişməsi, yəni DT-nin, böyük DT-nin DT-yə olan nisbəti elmdən asıldı. K3-Y. Elm dəyişə bilər. Qutarıram sözümü. Bəs elmi kim dəyişir? Elmi dəyişir alimlər. Alimlər kütləvi ola bilməz. Elmi dəyişir alimlər. Alimlərin, deməli, elmi texnologiyanı dəyişir, texnologiya, deməli, tərəqqiyə gətirir və iqtisadiyyat yaxşı olur. Ona görə bütün dünyada alimlər cəmiyyətin çox hörmət olunan hissəsidir və xüsusilə o alimlər daha çox hörmət olunansa onlar ideya generatorudur. Yeni ideyalar ötürə biləcəm. Ona görə buradan da, deməli, düz 15 il bundan qabaq bu səhnədə mən başqa bir auditoriyada bir çıxış etmişdim, elə o çıxışımdan da sözümə yekun vururam. O buradadır. Düşüncəmə görə iqtisadiyyatın açarı texnikada, texnikanın açarı texnologiyada, texnologiyanın açarı elmdədir. Bu gün də bu fikrimdə qalıram və sözümü bundan yetişdirəsəm. Baxsanız, görərsiniz ki, bir çox dünya ölkələrinin elm, texnologiya, texnika, təhsilə baxsanız, bir çox ölkələrdə elm və təhsil bir yerdədir. Bir çox ölkələrdə sənaye ilə texnologiya bir yerdədir. Çünki bu qurumlar nə qədər bir-birinə yaxın olsa, nə qədər bir-birinə inteqrasiya etsələr, bir o qədər proqres yüksək olur. Təşəkkür edirəm hamınıza.